Axşam saatlarından başlayaraq Ermənistanın müxalifət qüvvələrinin tərəfdarları baş nazir Nikol Paşinyanın istefası tələbi ilə İravanın Fransa meydanında növbəti mitingə toplaşıblar. Gün-InfoAz xəbər verir ki, etiraz aksiyası yerli informasiya portalları tərəfindən canlı yayımlanır. Aksiyalarımızın iştirakçılarının sayı artır. 30-dan çox küçəni bağlaya bildik. Hansı küçə və meydanların açılıb bağlanacağına xalq qərar verir. Meydandan gələn zəngləri eşidəndən sonra bizə ölkənin digər bölgələrində vətəndaşlar qoşuldu. Polis 250-dən çox adamı saxlayıb, amma onların əksəriyyəti artıq bizimlədir. Müxalifətdən olan parlamentin vitse-spikeri İşxan Sagatelyan auditoriyaya bildirib. Bundan əvvəl Ermənistan polisi qanuni tələblərini yerinə yetirməkdən imtina etdiyinə görə 220-dən çox adamın hüquq mühafizə orqanları əməkdaşları tərəfindən saxlanıldığını bildirib. Bazar günü axşamdan etibarən müxalifət tərəfdarları zibil konteynerlərindən və küçə skamyalarından barikadalar, həmçinin çadırlar qurduqları Fransa meydanını bağlayıblar. Bazar ertəsi səhər etirazçılar İravanın mərkəzi küçələrini bağlamağa başlayıblar. Çərşənbə axşamı aksiyalar İravanda və ölkənin digər bölgələrində davam edib.